Salam dostlar, mən Səməd Ağayev və siz Kinobaz layihəsini izləyirsiniz. Bu gün sizə komediya və dram janrında olan Qaragöz filmindən danışacağam. İlk olaraq qeyd edim ki, Qaragöz filminin baş prodüseri və rejissoru Orxan Mərdandır. Biz Orxanı Xoxan, Naxox, İkinci Pərdə kimi filmlərin baş prodüseri olaraq tanımışıq. Bu dəfə isə Orxan özünü həm də rejissor kimi sınayıb. Qeyd edim ki, Orxanla filmin qala gecəsində baş tutan müsahibəmizi haradasa bu tərəflərdə çıxacaq, keçidə klik etməklə izləyə bilərsiniz. Burada Orxanın tanıtımını dayandırıb, qayıdırıq filmin özünə. Qaragöz filmində teatr aktyoru olan Qara müəllimdən bəhs edilir. Qara yaxşı insandır, lakin onun bir mənfi cəhəti var. O, həddən artıq simicdir. Elə buna görə də təkdir. Amma bir gün Qaranın varlığından xəbərsiz olduğu oğlu onun yanına gəlir və onlar birlikdə yaşamağa başlayırlar və beləcə Qaranın həyatı dəyişməyə başlayır. Bundan başqa, Qaranın işlədiyi teatra Nigar adında yeni aktrisa gəlir. Nigar Qaranın tərəf müqabili olur və Qaranın Nigardan xoşu gəlir. Lakin Qaranın simicliyi onların münasibətlərinin inkişaf etməsində mane ola bilər. Bəs görəsən, yaranmış bu vəziyyətdə Qara nə cür davranacaq? Bunu bilmək üçün isə əlbəttə ki, filmi izləmək lazımdır. İndi isə film haqqında təəssürat və fikirlərim. Bu filmdə bəyənmədiyim əsas bir nüans var idi, o da operator işi ilə bağlıdır. Məsələn, filmin əvvəlindəki giriş kadrı və ya Səməd obrazının Qaranı oğlun ad günə dəvət etmək istədiyi vaxt arxa plandan qəhrəmanların yeriməyini çəkən və həddən ziyadə oynayan kadr, yaxud da Qaranın oğrunu qovduğu vaxt oynayan kadrlar. Amma nəysə, gəlin biraz da yaxşı şeylərdən danışaq. Məsələn, bu filmdə Rüstəm Zeynalı tərəfindən sırf film üçün bəstələnmiş bir neçə musiqi yer alır. Nəzərə alsaq ki, yerli film istehsalçıları film üçün hər dəfə bəstəkara müraciət etmirlər, bu kifayət qədər tərifə layiq bir haldır. Filmdə Qaranın adından bəzi teatr aktyorlarının nə cür oyunlardan çıxması ilə bağlı tənqidi fikirlər səslənir. Filmdə aktyor oyununu bəyəndim. Elməddin Cəfərov tamaşaçı qarşısında həmişəkindən fərqli bir amplada çıxış edir. Eyni zamanda Hüsniyyə Mürvətova da ustalıqla öz rolunu yerinə yetirir. Aksana Rəsulovaya gəlincə isə mən Aksana xanımı aktrisa kimi görməsəm də o da öz obrazını yaxşı oynamışdı. Yadda qalan obrazlardan biri də Kəbir Kərimovun obrazı idi, xüsusən də xəstəxana səhnəsində. Qeyd etmək istədiyim daha bir obraz, filmdə epizodik görünməyinə baxmayaraq, mülayim və səmimi, həmçinin mehriban üz cizgilərinə görə yadımda qalan Şəhanə Rızayev oldu. Bu film həm də məni bəzən təəccübləndirən, bəzən də güldürən bir iş kimi yadımda qaldı. Qeyd edim ki, filmdə qurşaqdan aşağı və yersiz zarafatlar yoxdur. Orxan Mərdanın bizə müsahibəsində dediyi kimi, film həqiqətən ailəvi şəkildə izlənilə bilən bir filmdir. Və beləliklə mən bu filmi 10 ulduzdan 8 ulduza layiq görürəm. Əlbəttə ki, bu vlog bu cür bitə bilərdi. Amma bitmədi. Niyə? Kimdir buna səbəbkar? Bəlkə filmin ssenaristləri kimi qeyd olunan Vüqar Hüseynov və Talib Əhmədov, yoxsa Loren Turner, Nikola Kür, Samantha Mazeras və ya başqa ssenaristlər. Məsələ ondadır ki, 2016-cı ildə vizyona Fransa istehsalı olan Jumot filmi və ya öz dilimizdə desək Simic filmi çıxıb. Filmin rejissoru da Fred Cavalier-dir. Təəssüf ki, Qaragöz filmi bəzi istisnalarla bu filmin eynisidir və ya sadəcə Azərbaycana adaptasiya olunmuş versiyasıdır. Hətta bəzi çəkiliş rakuslarına, məkan bənzərliyinə, dialoglarına və s. məsələlərinə görə fransızların filmi ilə 80-90% eynilik təşkil edir. Yəni siz fransızların filmini daha sonra Qaragözü izləsəz, nə demək istədiyimi daha aydın başa düşəcəksiniz. Və yaxud da sadəcə hər iki filmin treylerini belə izləsəz, məncə yenə də məsələ aydın ola bilər. Nəysə, olan olub, keçən keçib, film çəkilib, kinoteatrlara verilib və s. məsələlər. Mənim sadəcə bir sualım var. Niyə? Bizdə yaxşı ssenarist mi yoxdur, yoxsa yaxşı ssenari mi yoxdur? Əlbəttə ki, var. Hətta tanımırsınızsa, bir-ikisi ilə mən də tanış edə bilərəm. Yaxşı, bəs niyə bizdə fransızların filminin ssenarisi üzərinə film çəkilir? Faktiki olaraq bizdə üzərində bir komandanın işlədiyi, zaman və əməyini sərf etdiyi tam metrajlı bir film var. Sonra da bəzi izləyicilərim deyir ki, stat, əlində çəkicdən başqa heç nəyə olmayanın gözü ancaq mismar axtarar. Yaxşı əzizlərim, mən indi nə deməliyim? Bəli, maraqlı filmdir, gözəl aktyor oyunu və musiqi bəstələri var. Amma bu kopyadır, plagiatdır. Görəsən, ümumiyyətlə bu cür getsə, kinomuzda inkişaf olacaqmı? Bu sahəyə yenicə başlayanlar bu işlərdən nə kimi örnəyə götürəcək? Yoxsa onlar da belə filmlərə baxıb, düşünəcəklər ki, gəlin hansısa filmin ssenarisini götürək, yan yörəsinə biraz əl gəzdirək, filmi çəkib verək kinoteatra, onsuz da tamaşaçı
gedib baxacaq da. Bəli, dünyada belə bir praktika var ki, dünyanın bir hissəsində kimsə film çəkir, başqa hissəsində kimsə bu filmi görüb bəyənir və müəllif hüquqlarından izin aldıqdan sonra eyni filmi yenidən çəkirlər. Amma Orxan Mərdanın bizə verdiyi müsahibədə və premyerada dediklərini nəzərə alsaq, mən bu filmin müəllif sahiblərindən icazə alınması ilə bağlı biraz şübhədəyim. Hətta çox şübhədəyim. Hesab edirəm ki, bu filmə hər hansısa bir qiymət verməyim düzgün olmazdı. Baxmayaraq ki, keyfiyyətli plagiatdır. Nəysə, düşünürəm ki, fikirlərimi aydın şəkildə izah edə bildim. Bununla bağlı sizin də fikirləriniz varsa, videonun altında qeyd edə bilərsiniz. Bugünlük bu qədər dostlar. Kanalıma abunə olub bildiriş düyməsini aktiv etməyi unutmayın. Facebook, Instagram və YouTube səhifələrimizə keçidləri isə videonun altında qeyd edəcəm. Özünüzə yaxşı baxın. Hələlik. Az qala sehirli sözləri unutmuşdum. Filmlər haqqında səsləndirdiyim fikirlər mənim bir tamaşaçı olaraq şəxsi və subyektiv fikirlərimdir. Gedin kinoteatra, filmi izləyin və film haqqında fikirlərinizi bu videonun şərh bölməsində qeyd edin. Hələlik.